Kanada Ukraynaya əlavə hərbi yardımı nəzərdən keçirir. Kanadanın baş naziri Justin Trudeau belə deyib. Bildirib ki, PUA-lar artilleriya, zirehli texnika kimi daha çox kritik və təcili ehtiyac duyuların yardım sahələri nəzərdən keçirilir. Baş nazir əlavə edib ki, Kanada iyulda Ukraynaya hərbi yardım üçün 500 milyon Kanada dolları ayıracağına söz verib. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden də Ukraynaya hərbi yardım paketini açıqlayıb, yeni yardım 375 milyon dollardır. Məlumatı Ağ Evin mətbuat xidməti verib. Buraya kaset bombaları, HIMARS reaktiv yaylım atəş sistemləri və artilleriya üçün döyüş sursatı, o cümlədən Javelin raketləri də daxildir.